Cəlilabadda meşə massivində günorta saatlarında güclü yanğın başlayıb. Yanğın Cəlilabad meşəbəyliyinin 4 və 5 dolayında Fərzili kənd ərazisini əhatə edib. Hadisə yerinə Cəlilabad yanğından mühafizə hissəsinin canlı qüvvəsi və texnikası ilə yanaşı qonşu rayonlardan da əlavə kömək çağırılıb. Yanğının baş verdiyi ərazi mürəkkəb dağ relyefindən ibarət olduğundan texnikaların həmin ərazilərə hərəkətində və yanğın ocağına birbaşa müdaxiləsində çətinliklər yaradıb. Bundan başqa ərazidə güclü küləyin əsməsi alovun tez bir zamanda yayılmasına da şərait yaradıb. Hələ ki alovun nədən qaynaqlandığı məlum deyil.